Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Qarabağdakı erməni quldurlar yeni döyüş mövqeyləri yaradır. Bəs sülhməramlar hara baxır? Rusiya sülhməramlı kontingentinin Qarabağdakı müvəqqəti məsuliyyət zonasında qanunsuz erməni silahlı birləşmələri tərəfindən yeni döyüş mövqeylərinin qurulması qeydə alınıb. Kaliber Telegram kanalının məlumatına görə, müvafiq işlər Rusiya hərbçilərinin müşahidə məntəqəsinin yaxınlığında aparılır. Yayılan kadrlardan belə anlaşılır ki, Rusiya sülhməramları məsələyə müdaxilə etmək əvəzinə quldur dəstələrini mühafizə edir və onlara öz qanunsuz əməllərini rahat icra edə bilmələri üçün lazımi şərait yaradırlar. Daha bir Avropa ölkəsi Azərbaycana qarşı fəallaşır, Fransa və Rusiyadan sonra. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Bakıda olarkən Avropa Birliyinin Ermənistanla Azərbaycan arasında vasitəsiliyinə qarşı çıxdı. Moskvanın vasitəsiliyinin regionda sülhə xidmət edəcəyini bildirdi. Telegraf.com xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullahzadə deyib. Onun sözlərinə görə Rusiyanın vasitəsiliyi ilə son 2 il ərzində imzalanan bəyanatlar və sənədlər kağız üzərində qalıb. Moskva irəliləyişə maneə yaratmaqla məşğuldur. Amma Moskvadan fərqli olaraq Vaşinqton və Brüsselin vasitəsiliyi ilə keçirilən görüşlərdə müsbət irəliləyişlər əldə edilib. Bu da Rusiya paytaxtında narahatlıq yaradır. Paşinyanın özü də açıq şəkildə bildirir ki, buna görə Rusiyanın yox, Qərbin vasitəsiliyində maraqlıdır. Azərbaycan üçün isə fərqi yoxdur. İstər Brüsseldə, istər Vaşinqtonda, istərsə də Moskvada öz maraqlarına uyğun danışıqlara gedir və gedəcək. Fransanın isə mövqeyi bəllidir. Azərbaycanın qarşısında Ermənistanın yanındadır. Artıq Fransa ilə yanaşı Almaniyada sülh təşəbbüslərinə qarşı çıxaraq gələcək müqəddəratdan danışmağa başlayıb. Almaniya kansleri Olaf Scholz'un Paşinyanla görüşündən sonra verdiyi açıqlamada bunu göstərdi. Bu baxımdan separatçıların Scholz'un açıqlamalarını alqışlamaları da diqqətdə yayınmadı. Görünür Arayik Artunyan Fransa və Almaniyadan gələn bu mesajlara arxalanaraq müstəqillikdən danışır. Bir sözlə Almaniyada Rusiya və Fransaya qoşularaq bölgədə sülhün bərqərar olmasına əngəllər yaratmağa çalışır. Separatizmin dəstəklənməsinə bundan başqa ad vermək mümkün deyil. Məhəmməd Əsədullahzadə hesab edir ki, Azərbaycan bütün bunlara baxmayaraq öz ərazisində separatizmin kökünü kəsmək üçün lokal hərbi əməliyyatlar keçirməlidir. Qənaətimə görə Laçın yolunda nəzarət buraxılış məntəqəsi qoymaqla buna nail olmaq mümkündür. Əks halda proses uzanacaq. Ukrayna hərbçiləri qərargah təlimləri keçiriblər və bu təlimlər zamanı cəbhədə silahlı qüvvələrin gələcək əks hücum əməliyyatlarını məşq ediblər. Telegraf.com xəbər verir ki, bu barədə New York Times qəzeti yazır. ABŞ hərbi mənbələri nəşrə bildiriblər ki, təlim Almaniyanın Wiesbaden şəhərində yerləşən Amerika ordusunun Avropa və Afrika komandanlığının qərargahında keçirilib. Təlimlərdə ABŞ-ın Ukraynaya yardım göstərmək səylərinə cavabdeh olan Prezident Joe Bidenin ən yüksək rütbəli generalları da iştirak edib. Qərargah təlimləri çərçivəsində Ukraynalı zabitlər gələcək əks hücumu üçün ən uyğun strategiyanı hazırlamağa çalışıblar. Müxtəlif ssenarilər işlənib hazırlanıb. Qəzet bildirir ki, Ukrayna rəsmiləri nəhayət hansı kursu izləyəcəklərinə qərar verəcəklər. Məlumatda qeyd olunur ki, aparılan simulyasiyalardan birindən sonra NATO-nun Avropadakı qüvvələrinin komandanı general Kristofer Kovali Ukraynalıların situasiyaya fenomenal uyğunlaşma qabiliyyətini yüksək qiymətləndirib. O həmçinin söz verib ki, Amerikalılar Ukraynanın əks hücumunun baş tutması üçün mümkün olan hər şeyi edəcəklər. Vardanyan Xankəndində fond yaradır. Rus emisarına yeni görev verilib. Rusiyanın Xankəndindən göndərdiyi emisarı milyarder Ruben Vardanyan Bakının tələbindən sonra vəzifəsindən qovulmasına baxmayaraq Azərbaycana qarşı dırnaqarası mübarizəsini davam etdirəcəyini iddia edib. O bizim dağlar adında fond təsis edərək işğal altındakı ərazilərimizdə fəaliyyətini genişləndirmək niyyətində olduğunu qeyd edib. Rus emisarı deyib ki, Qarabağın ermənilər yaşayan ərazilərdə sosial sahəyə, təhsilə və mülki müdafiə sisteminin təkmilləşməsinə dəstək verəcək. Vardanyan iddia edib ki, əraziyə gəldiyi gündən bu yana haqqında danışdığı işlərə 4 milyon dollar xərcləyib. Politoloq Elxan Şahinoğlu bildirib ki, Ruben Vardanyan bu açıqlama ilə mesaj verib ki, o Xankəndində qalır və müxtəlif layihələri reallaşdırmaqda davam edəcək. Onun sözlərinə görə separatçıların bir qismi Vardanyana rəqib kimi baxmaqla yanaşı, onun maliyyəsindən və əlaqələrindən ehtiyat edir. Ancaq bu qorxu separatçılara Vardanyanı bölgədən kənarlaşdırmağa kifayət edəcəkmi? Bu suala cavab olaraq ekspert vurğulayıb ki, Ruben Vardanyan Azərbaycan üçün arzuolunmaz şəxsdir. Onun maliyyəsi ilə bölgəyə silah və sursatın daşınması istisna deyil. Üstəgəl Ruben Vardanyan
dünyanın müxtəlif ölkələrində yaşayan imkanlı ermənilərdən bir qismini bölgədə yerləşməyə dəvət edə bilər. Paşinyan müharibədən sonra ilk dəfə etiraf etdi. Əliyev məni məcbur etdi ki, Nikol Paşinyanın açıqlaması onu deməyə əsas verir ki, hazırda mühüm geosiyasi proseslər fonunda Ermənistan regional təhlükəsizliyi gücləndirmək üçün mühüm çağırışlara cavab verməlidir. Bunu Milli Azad açıqlamasında Sosial Təqiqatlar Mərkəzinin Daxili Siyasətinin Təhlili Departamentinin sektor müdürü politolog İlyas Hüseynov deyib. O bildirib ki, Ermənistanın sülh müqaviləsini imzalamaqdan başqa heç bir yolu yoxdur. Ermənistan tərəfi təəssüflər olsun ki, pozucu niyyətlərindən əl çəkmir. Regional kommunikasiya xətlərinin açılması, iqtisadi fəaliyyətin bərpa olunması, diplomatik əlaqələrin qurulması ilə bağlı çox yaxşı imkanlar olsa da bu imkanlardan imtina edir. Ermənistan baş nazirinin 2-ci Qarabağ müharibəsindən sonrakı dövrdə bütün çıxışları təzadlıdır. Bir mənalı deyir və məhz regional sabitliyə qarşı yönəlib. Ermənistan üçün kapitulyasiyaya bənzər bir sənəd olmayan sülh müqaviləsinə imza atmaqda qərarlı olduğunu bildirən Nikol Paşinyan hələ indidən artıq öz şərtlərini irəli sürür. Sanki ona eyham vurur ki, üçtərəfli birgə bəyanat kapitulyasiya sənədi idi və Ermənistan müharibənin gedişində buna razı oldu. Paşinyan bununla bildirmək istəyir ki, bir də bundan sonra özləri üçün hansısa qəbul olunmaz sənədə imza atmayacaq. Bunun özü qüsurlu yanaşma, qüsurlu düşüncədir. Çünki regional sabitliyi möhkəmləndirmək üçün atılan addımlar heç də tərəflərin maraqlarına qarşı yönəlməyib. Bugün dünyada nə qədər ərazi bütövlüyünə, suverenliyinə qarşı möhkəm iradə varsa, Azərbaycan da bu iradənin daha da gücləndirilməsini tələb edir. Digər tərəfdən qeyd etməliyik ki, Ermənistanın sülh müqaviləsini imzalamaqdan başqa heç bir yolu yoxdur. Bu yekun qəti bir mövqeydir. Məhz buna görə Münhen Təhlükəsizlik Konfransında tərəflər plenar iclası dəvət olunmuşdular. Məhz buna görə bugün ABŞ, Avropa İttifaqı və Rusiya vasitəsi qismində çıxış edir. Məhz buna görə regionda maraqları kəsişən güclər var və məhz buna görə də tərəflərin sülh müqaviləsini imzalaması regional sabitliyə töhfə verəcək. İrəli sürülən bütün bu istiqamətləri Ermənistan hökumətinin rəhbəri anlamalı və buna uyğun davranmalıdır. Bəli, məsuliyyəti öz üzərinə götürməli və tarixi sənədə imza atmaq zamanıdır. Bugün hər hansısa tələblər irəli sürmək yol verilməzdir. Vətən müharibəsində qalib gələn Azərbaycan öz tələblərini müəyyənləşdirir və ona uyğun addımların atılmasını da məcbur edir. Qeyd edək ki, Nikol Paşinyan bugün mətbuata bəyanatla çıxışı zamanı Azərbaycanla sülh müqaviləsi barədə danışıb. Mən Azərbaycanla sülh müqaviləsini imzalamaq məsələsində tam qətiyyətliyəm, lakin bu Ermənistan üçün kapitulyasiyaya bənzər sənəd olmamalıdır. Bu regionumuzda real və davamlı sülh haqqında sənəd olmalıdır və mən sülh, sabitlik, regional və beynəlxalq əməkdaşlıq naminə bu məsuliyyəti daşımağa hazıram.